Erməni hərbiçinin Daşaltı kəndində Azərbaycanlı hərbiçilərin və Rusiyalı sülh məramlarının olduğu posta hücumu terror aktıdır. Azərbaycanlı hərbi ekspertlər belə deyirlər. Onların sözlərinə görə, son günlər Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində erməni təxribatları intensivləşib. Bu gün səhər saatlarında Ermənistan vətəndaşı, 1975-ci il təvəllüdlü Noray Mirzoyanın şühada Xanşəndə Laçın yolu üzərində yerləşən Azərbaycan ordusuna məxsus posta yaxınlaşaraq ERG-də 5 əlqumbara atması da bunun əyani sübutudur. O, Azərbaycan arasında terror aktı törətmək, həbələ qəsdən adam öldürmək məqsədi ilə idarə etdiyi avtomobildən düşüb, istəyinə də qismən nail olub. Hadisə nəticəsində ordumuzun müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Çavuş Hafiz Nəsibov olmaqla 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisənin baş verməsi azmış kimi Erməni cəmiyyətindən gələn reaksiyalar, revanş is çağırışlar da təəccüb doğurur erməni teleqram kanalları Şuşada təxribat törədən şəxsi az qala qəhrəman elan edərək hadisənin videosunu tirajlayır. Ona yeni imis formalaşdırmağa çalışırlar. Mifologiya ilə haqqında danışdıqları ordularını 44 gün ərzində darmadağın etdiyi sə orada qalan o ıı, xırda dəstələr, belə də 4-5 gündülər bizim üçün heç bir problem, yəni əhəmiyyət kəsb etmədi. Biz sadəcə olaraq istəyirik ki, hər şey öz e, belədir axarı ilə e, sülh e, yolu ilə həll olunsun amma görünür ki, deyəsən ermənlər yenidən o dəmir yumruqdan e, istifadə, e, yəni ermənlərə qarşı dəmir yumruqdan istifadə etmək zərurəti yaranacaq. İstəməzdim, yəni belə hallar olsun. Şəraqalıçun bolovits Sasnatsiyer partiyasının radikal qruplaşma nümayəndəsi Vaqan Avaqyanın bəyanatı isə heç bir meyarlara sığmır. Sitat. Rusiya Norayrı Azərbaycanı təhfil verərsə Növbəti qumbara Rusiya qoşunlarına və Rusiya səfirliklərinə doğru atılacaq. Sitatın sonu. Maraqlıdır. Azərbaycan ordusunun yüz illik vətən müharibəsində şahid olan Ermənistan cəmiyyəti bunu nətez unutdu. Вот это армянский террористический анклав - это как раковая опухоль, она даёт метастазы в виде терактов. Ermənlərin bu terror aktları Xərçəng kişinə bənziyir. Terror hücumları və təxribatlar əvvəllər olduğu kimi bu gün şühayəyə gəldiyimiz gündə baş verir. Belə görünür ki, gələcəkdə də baş verəcək. Məs ona görə də mühüm tədbirlər görməyə vacibdir ki, Qarabağ ərazisində hər hansı qanunsuz erməni silahlı dəstələri olmasın. Армянские вооружённых формирований быть не должно в принципе döyüş meydanında düşmənlə hansı dərslər verdiyimizi xatırlamayan ermənlərin bu düşüncə tərzi böyük təhlükələr səbəb ola bilər. Bütün regionun Ermənistandan sülh davranışı gözlədiyi bir vaxtda bu kimi təxribatların baş verməsi, üstəlik erməni Telegram kanallarında Azərbaycan hərbiçisinin həlak olmamasına verilən təəssüf aqressiyası bütün ümidləri puça çıxarır. Hətta Xankəndində yaşayan ermənlərin döyüş əhfalı ruhiyəsində olmaları fikirləri də əsaslandırılır.